Mikbadın canı bu hazır şekilde. Kabuğunu yarı kabuğdan çıxarmış vəziyyətə salırıq. Kvadrat şeklində doğrayırıq. Əvvəlcə badımcanı qaynadırıq. Badımcan salatında lazım olacaq bizə badımcan artıq bişirmişik göstərdiyimiz kimi. Cücənin sinəti, döşəti bişmiş vəziyyətdədir. Demək bunları biz bişirəndə içərisinə artıq duz əlavə edirik ki, dadlı olsun. Mayonez, sos, bir də ki, 2 ədəd balaca sarımsağının dənəsindən 2 dənə. İstifadə edəcək, iki diş sarımsaqdan istifadə edəcək. Bir də təkrar eləyirəm. Bir də təkrar görsədək. Badımcan, cücənin sinəti, iki diş sarımsaq, bir də mayonez sos. Demək. Balaca köməkçimiz var bugün bizim. Badımcanı, əvvəl cücəni yaxşı əlavə etdik. Sonra badımcanı əlavə edirik. Əlavə edək badımcanı. Əlin azca çəkin, yaxşı görsənsin nəyə hər əlavə edirik. İndi sarımsağı, iki diş sarımsağı da əzib üzərinə əlavə edək. Gördüyümüz kimi artıq qaşığı bir dəqiqə çək. Sarımsağı da əzib üzərinə əlavə etdik. İndi ikisini, bulan hamısını bir yerdə yaxşıca qarışdırandan sonra mayonez sos əlavə edək. Etmək lazımdır daha doğrusu. Bunu yaxşıca qarışdıraq. Demək, qarışdırdıqdan sonra mayonez sos əlavə edirik. Açayım için. Bunu bir. Artıq salatımız gördüyünüz kimi hazırdır. Yumuş olsun.